Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, qadınlar kişilərin şəqayıq, yəni yarısıdır, onlara taydır, onların sanki ikizi kimidir də, nə baxımından? Yəni şəriətdə əhkamlar kişi və qadınlara eynidir. İstisna hallara dəlil gəlir ki, bu qadına aiddir və yaxud da bu ancaq kişiyə aiddir. Və müəyyən dəlillər var ki, hansı ki Allah Resulü sallallahu aleyhi ve sellem bildirib ki, qadınların axirətdə halını, qadınların axirətdə halı, vəziyyəti və bu hədislər əslində qadınları alçaltmaq üçün deyil, əksinə qadınlara bir mərhəmətdir. Rəhimdir ki, qadınlar bunu eşidərək özlərinə ibrət götürsünlər, bir nəticə çıxarsınlar və axirətləri üçün əməl etsinlər. Və bu da Allah Teala'nın rəhmətindəndir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dili ilə qeybi məsələlərdən bəzilərini bildirmişdir. Və bu hədislərdən də İmran ibn Hüseyin radiyallahu anh deyir, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur, mən cənnətə baxdım, yəni cənnəti gördüm, fəraitu əksərə əhliyəl fuqara və gördüm ki, cənnət əhlinin əksəriyyəti yoxsullardır. Və cəhənnəmə baxdım, cəhənnəmi gördüm, fəraitu əksərə əhliyən nisə və gördüm ki, cəhənnəm əhlinin əksəriyyəti qadınlardır. Və bunun səbəbi haqqında soruşulduqda, Allah Resulü sallallahu aleyhi ve sellem başqa rəvayətdə deyir ki, vəraitu ənə uritun nara, mənə cəhənnəm göstərildi. Cəhənnəm mənə göstərildi. Fələm ərə mənzaran kəl-yevmi qattu əfza' bugünkü kimi daha dəhşətli, daha vahiməli, daha qorxunc bir mənzər görmədim. Və rəaytu əksər əhlən nisə və cəhənnəm əhlinin əksəriyyətində qadınlar olduğunu gördüm. Dedilər ki, nə üçün ey Allahın elçisi? Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, bi kufrihinnə, onların küfrünə görə. Dedilər ki, Allah'a mı küfr edirlər? Dedi ki, ər nimətinə küfr edirlər. Aşir, yəni həyat yoldaşına küfr edirlər. Və onların, yəni həyat yoldaşının ərinin yaxşılığına küfr edirlər, onu inkar edirlər. Ləv əhsəntə ilə ihtəhunnə əddəhra kullə, əgər onlardan birisinə bütün il boyu yaxşılıq etsən, thumma ra'at minkə şeyən, sonra səndən bir şey görsə, xoşuna gəlməyən bir şey görsə, deyər ki, mən səndən heç vaxt xeyir görməmişəm. Və bu da ər nimətinə naşükürlükdür, küfürdür. Və başqa Səhih Müslimdə Allah Resulü sallallahu aleyhi ve sellem bayram günü qadınlara moizə edir və buyurur ki, sədəqə verin. فَاِنَّ əksərəkunnə hatabu cəhənnəm. Sizin əksəriyyətiniz cəhənnəmin odunudur. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem kimlərə xitab edir? Səhabələrin dönəmindədir. Səhabə qadınlara. Və bir qadınların ortasından bir qadın qalxır. Yanaqları qarayanız qadın. Və deyir ki, Allahın elçisi, nə üçün? Yəni səhabə qadınlar belə hədisləri işləndə, belə qorxulu şeylər işləndə özlərinin halını düşünürdülər ki, özləri də onlardan olmasın. Və ona görə səbəbi soruşur ki, nə səbəbdir ki, qadınların əksəriyyətinin cəhənnəmdə olduğunu bildirir. Cəhənnəm əhlinin əksəriyyətinin qadınlar olduğunu və həmçinin qadınların cəhənnəmin yanacağı, odunu olduğunu bildirir. Səbəb bilsin ki, o səbəblərdən uzaq olsun. Və soruşur ki, nə üçün ey Allahın elçisi? Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, çünki siz çox şikayət edirsiniz, çox narazılıq və ər nimətinə küfr edirsiniz. Və bu hədislərdən də nəticə çıxararaq müsəlman qadınlar İslam ayinlərinə həris olmalıdırlar. İslamda olan fərz əməllərə, xüsusən də namaz, ibadət və Allah Teala'nın haram etdiklərinə uzaq olmalıdırlar. Və ən başda şirk gəlir. Riyakarlıq, özünü göstərmək, bütün bunlar da şirkə daxildir. Hansı ki, bu indi qadınlar arasında çox yayılmışdır. Və ən pisi də nədir? Falçı və sehirbazın yanına gedənlərin əksəriyyəti qadınlardır. Və Allah Resulü sallallahu aleyhi ve sellem qadınlara çox sədəqə verməyə əmr etmişdir. Və buyurur ki, ey qadınlar toplumu sədəqə verin, hətta bəzək əşyalarınızdan olsa belə. فَاِنَّكُنَّ أَكْثَرُ أَهْلِ جَهَنَّمَ يَوْمَ الْقِيَامَةِ. Həqiqətən siz qiyamət günü cəhənnəm əhlinin əksəriyyətisiniz.
Ve yine Allah Resulü sallallahu aleyhi ve sellem Abdullah ibn Ömer'den gelen rivayette deyir ki, ey qadınlar toplumu sədaqə verin, istiğfarı çoxaldın. Fe inni ra'aytukunna aksara ehlin nar. Həqiqətən mən sizi gördüm, cəhənnəm əhlinin əksəriyyətiydiniz. Və bir qadın, bir ağıllı qadın, danışığı dürüst qadın dedi ki, nə üçün ey Allahın elçisi biz cəhənnəm əhlinin əksəriyyətiyik? Yəni sahabə qadın demədi ki, başqa qadınlar bizə aid deyil. Dedi ki, biz nə üçün cəhənnəm əhlinin əksəriyyətiyik? Və Allah Resulü sallallahu əleyhi və səlləm dedi ki, siz lənəti, söyüşü, təhqiri çox edirsiniz və ər nimətinə küfr edirsiniz. Mə ra'aytu min naqisati aqlin və din. Və mən yəni ağılda və dində daha naqis başqalarını görmədim. Əğləbə lilzi lubbi minkunna. Yəni sizdən ən ağıllısına belə qalib gəlir. Və bir qadın dedi ki, Allahın elçisi, ağılda naqislik və dində naqislik nədir? Və Allah Resulü sallallahu əleyhi və səlləm dedi ki, amma ki ağılda naqislik iki qadının şahidliyi bir kişinin şahidinə bərabərdir. Bu da ağılda naqislikdir. Və dində naqislik də gecələr, gündüzlər keçir və namaz qılmır. Ramazanda oruç tutmur və bu da dində naqislikdir və bu da qadında olan, yəni Allah təalanın yaratdığı xəstəlik səbəbiylədir ki, bu qadının özündən aslı deyil, lakin dində naqislikdir. Və onun alimlər deyir ki, qadın xüsusən də bu xəstəlik vaxtı başqa ibadətləri çoxaltmalı, üstünlük verməlidir. Çünki xəstəlik səbəbilə onsuz da bu ibadətləri yerinə yetirəmir. Və bu arada hədislər çoxdur ki, qadınları həvəsləndirir sədaqə verməyə, istiğfar eləməyə və hətta hədisdə gəlir ki, bayram günü Allah Resulü sallallahu əleyhi və səlləm qadınlara moizə edir və deyir, sədaqə verin və bildirir ki, cəhənnəm əhlinin əksəriyyəti siz qadınlar olduğunu gördüm və bir qadın soruşur, nə üçün? Deyir ki, çünki siz şikayət çox edirsiniz, ər nimətinə küfr edirsiniz və onlar da başladılar, qadınlar dərhal öz bəzək əşyalarından sədaqə verməyə başladılar və Bilal da paltarın ətəyini tutur və onlar da öz sırğalarından, üzüklərindən Bilalın ətəyinə atırlar. Dərhal Allah Resulü sallallahu əleyhi və səlləmin yəni sözünə əməl edirlər və onu yerinə yetirirlər. Allah Teala'dan istəyirəm ki, bütün müsəlman qadınları islah eləsin. Yaxşı, burada saxlayaq. Subhanəkə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və etûbu ileyk.